İdman paytaxtı Qubada 3-cü İdman Festivalı davam edir. Tədbirin növbəti günündə səhər idmanında iştirakçılara idman səfirləri tərəfindən futbol, gimnastika, judo, milli idman növləri, taekwondo üzrə təlimlər keçirilib. 13-15 yaşlı idmançılar günə scouting, rəsm və ingilis dilindən danışıq dərsləri ilə davam ediblər. Gün ərzində Amada tərəfindən steroidlərə yoxdur mövzusunda təlim təşkil olunub. Həmçinin olimpiya mükafatçıları Hidayət Heydərov, Qaşın Maqomedov və Alfonso Dominguez Tonqal ətrafında festival iştirakçıları ilə görüşüb, onların suallarını cavablandırıblar. Səmimi görüşün sonunda yeniyetmi idmançılar üçün olimpiya çempionları tərəfindən avtoqraf sesiyası təşkil edilib.